Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sosyal şəbəkədə yayılan bu görüntü ikrah hissi oyadıb. 32 gün az haber verir ki, polis serjantı Ramil Şirinov dəfin mərasimi zamanı bir nəfərin gülməsi sosyal şəbəkədə reaksiyalara səbəb olub. Əldə etdiyimiz məlumata görə şəhidin dəfin mərasimi zamanı polislərin havaya güllə atmasından diksinib və daha sonra özünə hakim olmayıb, qəşk edib gülən şəxs Qartal tikinti firmasının direktoru Laçınlı tanınmış iş adamı xeyriyyəçi Şahin Məmmədovdur. Onun yanında dayanan şəxslər isə Sumqayıt Şəhər İcra Hakimiyyəti nümayəndələridir. Xatırladaq ki, sentyabrın 19-da qanunsuz erməni silahlı birləşmələrinin təxribat versiya qrupu tərəfindən Xocavənddə yerləşdirilən minanın partlaması ilə törədilən terror aktı nəticəsində həlak olan polis əməkdaşı Ramil Şirinov Sumqayıt Şəhidlər Xiyabanında dəfin olunub. Allah rəhmət eləsin.